Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbərə keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Üçtərəfli bəyanata uyğun olaraq humanitar proseslər bundan sonra da davam edəcəkdir. Döyüş bölgəsində qalmış hər iki tərəfə aid hərbiçilərin meyidlərinin ərazilərdən götürülməsi prosesi beynəlxalq vasitəçiliklə davam etdirilir. Ox24.com reportu istinadda xəbər verir ki, bunu əsir vitkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupu rəhbərinin mavini Eldar Səmədov deyib. Bundan başqa, hazırda Azərbaycan Respublikasının beynəlxalq təşkilatlarının da qeydiyyata aldığı 3 vətəndaşı Ermənistanda əsir girovluqda saxlanılır. Azərbaycan həmin vətəndaşların da azad edilərək qaytarılmasını Ermənistandan tələb edir. O, vurğulayıb. Rusiyanın Qarabağda varlığı sabitliyin pozulması riskini yaradır. Axaraz RIA Novosti istinadla xəbər verir ki, bu sözləri Amerika Birləşmiş Ştatları Dövlət Katibinin hərbi siyasi məsələlər üzrə köməkçisi Clark Cooper deyib. Harada Rusiya varlığı varsa, orada da sabitliyin pozulması və orada iştirak edən ölkələrin meydan oxuma riski var, deyə Cooper bildirib. O əlavə edib ki, Amerika Birləşmiş Ştatları Minsk qrupu çərçivəsində sülh danışıqlarının tərəfdarıdır və humanitar məsələlərə də böyük diqqət yetirir. Hadrutda Ermənistan ordusunun 73 hərbiçisi itkin düşüb. Ox24.com xəbər verir ki, bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Öz növbəsində ölkə hakimiyyəti yerli kütləvi informasiya vasitələri itkin düşən hərbiçilərin sayı barədə ziddiyyətli informasiyaları yaymaqda ittiham olunub. Qeyd edilir ki, ayrı-ayrı mətbu orqanlarında itkin hərbiçilərin sayı 171 nəfər göstərilir. Newsam-ın məlumatına görə Ermənistanın hərbi rəhbərliyi 71 hərbiçilərin məlumatsız olduqlarını etiraf edib. Eyni zamanda ictimaiyyətin bu barədə mütəmadi olaraq məlumatlandırılacağı bildirilib. Qeyd edək ki, ötən gün Ermənistanın Müdafiə Nazirliyi sosial şəbəkələrdə erməni hərbiçilərin əsir düşməsini əks etdirən video görüntülərinin doğru olduğunu təsdiqləyib. Hərbi əməliyyatlar zamanı itkin düşən ermənilərin yaxınları və valideynləri etiraz aksiyaları keçiriblər. Ox24.com Newsama istinadən xəbər verir ki, aksiya iştirakçıları İran-Ermənistan dövlətlərarası magistralını bağlayıblar. Polis magistralı açmağa cəhd etsə də nəticəsi olmayıb. Qarabağ separatçılarının lideri Araya Karatunyan Dağlıq Qarabağdakı müharibəni daha tez və daha az itki ilə dayandırıla biləcəyini açıqlayıb. Navis Armeniya agentliyi Artunyanın açıqlamasını stat gətirərək məlumat verir. Onun sözlərinə görə, bu 44 günlük müharibədə ictimai qınaq yaradan 3 məsələ var. Əvvəla müharibəni bu şərtlərlə 9 noyabrda bitirmək doğru idimi? Bir neçə dəfə bu suala vicdanla cavab verdim ki, o zaman alternativ böyük insan və ərazi etkiləri var idi. Araya Karatunyan deyib, Artunyanın sözlərinə görə ikinci sual müharibə Müharibəni nisbətən daha yaxşı şərtlərlə və daha az itkilərlə erkən bitirmək mümkün olub-olmaması, üçüncü sual Ermənistan silahlı qüvvələrini əvvəlcədən müharibəyə daha yaxşı hazırlamaq mümkün deyildimi? Son iki sualın cavabları müsbətdir, amma detallarını növbəti dəfə təqdim edəcəm, Artunyan bildirib. Artunyan istefaya hazır olduğunu da açıqlayıb, ancaq prezident və parlament seçkilərinin çətinliklərinin öhdəsindən gəlmək üçün şərt irəli sürüb. Eyni zamanda Artunyan Azad Vətən Partiyasının sədri vəzifəsindən imtina etdiyini də əlavə edib. Məlumat üçün bildirək ki, Araya Karatunyan 14 dekabr 1973-cü ildə Xankəndi şəhərində anadan olub. 1992-ci ildə Dağlıq Qarabağda yaradılan qanunsuz silahlı birləşmələrin tərkibində Azərbaycan ordusuna qarşı döyüşüb. 1995-1997-ci illərdə separatçı rejimin İqtisadiyyat və Maliyyə Nazirinin köməkçisi olub. 1999-2004-cü illərdə Armaqurabankın Xankəndi filialının rəhbəri olub. 2005-ci ildə Azad Vətən adlı partiyanın sədri kimi separatçı rejimin parlamentinə seçilib. 2007-ci ildən 2017-ci ilə kimi separatçı rejimin baş naziri olub. Araya Karatunyanın evli və 3 qız övladına sahib olduğu məlumdur.
Ermənistanın baş naziri Nikol Paşinyanın hakimiyyətdən devrilməsi prosesinə start verilib. Yeni Sabah az xəbər verir ki, artıq Ermənistan mediası Paşinyanın yaxın vaxtlarda devrilə biləcəyini yazar. Baş nazirin hətta erkən parlament seçkiləri keçirmə şansı belə yoxdur. Baxmayaraq ki, artıq Paşinyan və komandası növbədən kənar parlament seçkilərinin keçirilməsinin zəruri olduğunu düşünürlər. Erməni mediası xüsusilə ölkənin ikinci prezidenti Robert Köçəryan bu günlərdə Rusiyaya 3 günlük səfərinə diqqət çəkir. Bildirilir ki, Köçəryan artıq Moskva vadadır. Doğrusu bu qəfil səfər maliyyə korporasiyası olan Sistem Səhmdar Cəmiyyətinin direktorlar şurasının iclasında iştirakla da əlaqələndirilir. Çünki Robert Köçəryan da bu korporasiyanın direktorlar şurasının üzvüdür. Lakin bu məsələnin görünən tərəfidir. Köçəryanın Rusiyadakı erməni diasporu və siyasi dairələrlə görüş keçirəcəyi barədə ehtimallar var. Hətta onun Rusiyanın prezidenti Vladimir Putinlə də görüşəcəyi istisna deyil. Siyasi analitiklər hesab edir ki, Köçəryanın Moskva səfərindən sonra Ermənistanın Paşinyan hakimiyyətinə qarşı etirazlar daha da şiddətli xarakter ala bilər. Hələlik Paşinyanın devrildiyi Qarabağ klanı tam gücünü ortaya qoymayıb. Köçəryan barəsində cinayət işinin olması və onun hazırda məhkəmə prosesinin getməsi ona bağlı qüvvələrin hələlik bir qədər loyal münasibət sərgiləyir. Amma artıq vaxt yetişib. Bundan əvvəl Ermənistanın prezidenti Armen Sarkisyan Moskvaya səfər etmişdi. O da Moskvada erməni icması ilə görüşlər keçirmişdi. Bundan sonra isə Paşinyanın əleyhdarlarına dəstəyini nümayiş etdirmişdi. Ermənistanda Dağlıq Qarabağda Rusiya ilə Azərbaycanın toqquşmasında maraqlı olan qüvvələri var. Baku Veys Virtual Azorqa istinadla bildirir ki, bunu hərbi ekspert Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karatchenko bildirib. Rusiyanın Inform24 nəşrinə danışan ekspertin sözlərinə görə, bu məqsədlə regionda Rusiya sülhməramlarının yerləşdiyi zonada təxribatlar törətməyə cəhd edə bilərlər. Yerevanda və onun hüdudlarının kənarda müəyyən dairələr var ki, onlar Rusiya və Azərbaycanı hansısa təxribat törətməklə üz-üzə qoymaq istəyirlər. Onlar kifayət qədər nüfuzlu insanlardır və yaxşı mövqeylərdəndir. Onlar Moskva və Bakını üzbəüz toqquşdurmaqda və bu bulanıq suda öz balıqlarını tutmağa çalışmaqda maraqlıdırlar. Məhz buna görə də Dağlıq Qarabağ Respublikasının statusu məsələsi yenə də ortaya çıxır. Halbuki artıq bu barədə söhbət getməməlidir. Əlbəttə ki, bütün bunlar boş yerdən ortaya çıxmır. Erməni mühitində və erməni lobbiçiləri arasında hələ də bu kartla oynamaq istəyən müəyyən maraqlı qüvvələr var. Elə görünürdü ki, bu kart 44 günlük müharibənin nəticələrinə görə artıq çoxdan vurulub, lakin bu məsələ yenidən qaldırılır. Bu vəziyyətin gərginləşməsini istəyən müəyyən qüvvələrin olduğu barədə fikirlər yaradır, deyə Igor Karatchenko bildirib. Igor Karatchenko həmçinin güman edir ki, Ermənistan baş naziri Nikol Paşinyanın hakimiyyəti dövründə Rusiya, Ermənistan və Azərbaycanın imzaladığı üç tərəfli sazişin şərtləri yenidən nəzərdən keçirilməyəcək. Hər halda Paşinyan onların təftişini həyata keçirmək niyyətində deyil. Mən belə başa düşürəm ki, bu müzakirə olunanda və Putin ilə Paşinyan arasında telefon danışıqları olanda erməni baş naziri anlayıb ki, imzaladığı bütün işləri yerinə yetirəcək. Əslində belə də oldu. Odur ki, Putinin böyük auditoriya qarşısında söylədiyi fikirlər Paşinyanı dəstəkləmək deyildi. Amma Kreml ən azı onu boynuna gir bağlamaq və Paşinyanı dənizin dibinə göndərmə məqsədi gütmürdü. Bu yox idi. Paşinyanı Kremlin bu cür münasibətini nə qədər davam edəcək isə başqa məsələdir. O çıxılmaz vəziyyətdədir. İndi onun qarşısında Moskva ilə bağlı loyallıqla təmin oluna biləcək siyasi mənada sağ qalmaq məsələsi durur. Bu cür loyallığın elementlərindən biri üçtərəfli sazişin yerinə yetirilməsidir. Buna görə də istəsə də istəməsə də Paşinyan onu hər halda yerinə yetirəcək. Dağlıq Qarabağdakı Rusiya sülhməramlarının mühasirəyə alınması barədə məlumat həqiqətə uyğun deyil. Baku və SAP-ya istinadən xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyinin verdiyi açıqlamada qeyd olunub. Rusiya sülhməramlı qüvvələrinin güya Dağlıq Qarabağdakı tərəflərdən biri tərəfindən mühasirəyə alındığı barədə məlumatlar həqiqətə uyğun gəlmir. Rusiya sülhməramlı qüvvələrinin Dağlıq Qarabağdakı bütün bölmələri həm müşahidə məntəqələrində, həm də atəşkəs rejiminə riayət olunmasına nəzarət zamanı tapşırıqları nizamlı şəkildə yerinə yetirirlər, deyə nazirlikdən bildirilib. Müdafiə Nazirliyindən vurğulanıb ki, Rusiya Federasiyasının sülhməramlı kontingentinin qərargahı Azərbaycan və Ermənistan silahlı qüvvələrinin baş qərargahı ilə birbaşa rabitə kanalları ilə fasiləsiz qarşılıqla əlaqədə olur. O cümlədən baş verə biləcək hadisələrin qarşısının alınmasında iştirak edir.
Nazirlik sülh məramların Dağlıq Qarabağda Rusiya və Azərbaycan prezidentləri və Ermənistanın baş naziri arasındakı razılaşmalara uyğun olaraq fəaliyyət göstərdiklərini xatırladıb. Nazirlik əlavə edib ki, atəşkəs bütün təmas xəttində müşahidə olunur. Qeyd edək ki, bundan bir qədər əvvəl Ermənistanın baş naziri Nikol Paşinyan Azadlıq radiosuna verdiyi müsahibəsində Dağlıq Qarabağda erməni hərbiçiləri ilə yanaşı Rusiya sülh məramlarının da Azərbaycan hərbiçiləri tərəfindən mühasirəyə alındığını bildirmişdi.